Prezident İlham Əliyevin 2017-ci il 14 noyabr tarixli sərəncamı əsasında Bakı Dövlət Universitetinin 100 illik yubileyi geniş miqyasda qeyd olunur. Paris'te UNESCO'nun baş qərargahında da Bakı Dövlət Universitetinin 100 illik yubileyi təntənə ilə keçirilib. Tədbirdə UNESCO yanında daimi nümayəndəliyimizin rəhbəri Səfir Anar Kərimov, Təhsil Naziri Ceyhun Bayramov, Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev çıxış ediblər. Natiqlər ölkəmizin tarixi, onun nailiyyətlərindən danışaraq, Bakı Dövlət Universitetini onun əsas nailiyyətlərindən biri olduğunu diqqətə çatdırıblar. Bakı Dövlət Universiteti ilə fəxr etdiklərini bildirərək, onun regionda ilk universitet, Müsəlman Şərqində isə ilk Avropa tipli ali məktəb olduğunu vurğulayıblar. Dayanıqlı inkişafın reallaşmasında təhsilin roluna, bu baxımdan BMT və UNESCO-nun narahatlığı, ölkəmizin UNESCO vasitəsilə bəzi ölkələrdə təhsilin inkişafına verdiyi töhfələr, Azərbaycan UNESCO əlaqələrinə birinci vitse-prezident Mehriban Əliyevan töhfələri, qoşulmama hərəkatına və İslam əməkdaşlığı təşkilatına üzv olan bir çox ölkələrin gənclərinin ölkəmizdə təhsil ala bilməsi üçün Azərbaycan prezidentinin müvafiq sərəncamından danışılıb. UNESCO baş direktorunun Afrika departamenti üzrə müavini Firmin Eduard Matoka qurumun baş direktorunun adından tədbir iştirakçılarını salamlayıb. O ölkəmizlə UNESCO arasındakı əlaqələrə toxunub. Bugünkü tədbirin mədəni irs, dialoq, mədəniyyət müxtəlifliyi ruhunu əks etdirdiyini diqqətə çatdırıb. Tədbirin mədəniyyət proqramı çərçivəsində konsert təşkil edilib. Sevda Cəfərova, Şəhlə Ağalarova, Hümbət Məmmədov, Azərtac, Paris.